Salamu alaykum dəyərli şagirdlər. Kimya 8-ci sinif kitabında olan tapşırıqların video həllərinə baxaq. 8.5-ci tapşırıq. Yəni kimya elementlərinin bəzi xassələri və onların dövrülüyü mövzusunun tapşırığına baxaq. 1-ci elementlərin metallıq xassəsinin artma sırası hansı halda doğru verilmişdir? Dəyərli şagirdlər, bizə X, Y, Z və T elementləri verilmişdir. Deməli, bunu bilmək üçün nə etmək lazımdır? Baxın normalda belə bir şey var. H e, elementin yerini təyin eləyə bilərik biz e, onun elektron sayına görə. Amma daha rahatda bir şey eləyə bilərik, yadızda qalsın. 1-ci e, dövrdə 2 element var. 1-ci və 2-ci elementlər. Baxın, 1-ci və 2-ci elementlər 1-ci dövrdədir. 2-ci dövrdə var 8 element. Yəni onlardır hansılardı? Deməli bunlar 1-ci dövr elementləridir. 2-ci dövrdə də hansılar var? 3, 4, 5, 6, 7, 8, 9 və 10-cu element. 3-cü dövrdə də 8 element var həmçinin. Yəni 11, 12, 13, 14, 15, 16, 17 və 18-ci element. Bunlar da 3-cü dövr elementləridir. Baxın bizim elementlərimiz 11-ci element. Aha, deməli burdadır. 12-ci element bu deməli bizim x'ımızdır. Bu gördüyünüz bizim y-imizdir. Bu gördüyünüz bizim z elementimizdir. Bu gördüyünüz elementdə bizim t elementimizdir. Dəyərli şagirdlər, belə bir qayda var. Metallıq xassəsi iki istiqamətdə. Yəni baxın, 1 bu istiqamətdə gördüyünüz, bu istiqamətdə. Belə bir artır. Bir də aşağı istiqamətdə artır. Yəni bizə deyirsəyir, metallıq xassəsinin artması ardıcılığı ilə. Deməli olacaq t z y və x olacaq. Bu şəkildə olacaq. Elə bu variantımız hansıdır? T Z Y X, yəni D variantı. Başqa cürdə bulara bir balhazırda uzun qaydası da var bunun. Məsələn, x elementinin qrupun təyin eləyəcək. Yazacaq 1s 2s 2p6 3s1. Aha, deməli bu 1-ci qrupdur. Sonra y üçün də yazılacaq. Son 3s2 yazacağıq. Hə, bu 2-ci qrupdur. Belə-belə davam eləyəcək. Hə, qruplar üzrə Ə qruplar artdıqca metal xassəsi zəifləyəcək. Bu şəkildə. Yəni elə də gedə bilərik, bu şəkildə də gedə bilərik. Bu daha rahat idi, də bunu dedim sizə. Bir daha deyim, bunun üçün nəyimi eləyim lazım də arkadaşlar? 1-ci qrupda 2 element var, 2-ci qrupda 8, 3-cü qrupda 8 element var. Ə, sonra 4-cü qrup ə, və 5-ci qrupun hərəsində 18 element var, 6 və 7-ci qruplarda 32, 32 element var. Bu şəkildə, yəni elementi təqribən bir harda yerləşdiyini də təyin eləmək olar. Sorumgarlı 2-ci sualımıza, dəyərlər, 2-ci sualımıza nə deyir? Uyğunluğunu müəyyənləyin. Elementin xassəsi yalnız redüktorici, həm oksidləşdirici, həm redüktorici, yalnız oksidləşdirici. Ə e, dəyərli şagirdlər. Bunun üçün biz bir neçə şeyi bilməliyik. Birincisi bu redüktorici nədir, oksidləşdirici nədir, həm redüktorici, həm oksidləşdirici nədir? Onlara bir diqqət etməliyik. Dəyərli şagirdlər, yadınızda qalsın ki, əgər atom, baxın, atom özünə Elektron birləşdirirsə, bu zaman alınır mənfi ion. Yox, atom əgər özündən elektron verirsə, bu zaman əmələ gəlir müsbət ion. Deməli, baxın, ə, özünə elektron birləşdirən hissəciyə deyirlər oksidləşdirici. Oksidləşdirici mən buna qısaca O deyəcəm. Özündən elektron verən elementə isə redüksiyə edici deyəcəklər. Deməli belə bir qayda var. Metallar metallar. E, heç vaxt özlərinə elektron birləşdirə bilmirlər. Ona görə də metallar söhbət metal atomlarından gedir, yalnız və yalnız redüksiyə edici olur. Sonra flor. Flor ən paxıl elementdir ə heç vaxt elektron vermir. Yalnız elektron alır. Onurdu flor yalnız və yalnız oksidləşdirici olur. Sonra nəcib qazlar ki var, o təsirsiz qazlar dediyimiz o qazlar ki var. Onlar nə elektron alarlar, nə elektron verərlər. Onurdu nəcib qazlar, nəcib qaz. Deməli bu dostlar nə oksididir, nə də redüksiya edicidir. Baxın ikisinin də üstünə xətt çəkinim. Nəcib qazlar bunun heç birindən deyil. Sorumum dahısı. Sonuncu bir də digər qeyri-metallar. Axı florddan başqa e, nə qədər qeyri-metal var? Flur nəzr qazar çıxanda yerdə qeyri-metallar qalır, başqa qeyri-metallar qalır. Digər qeyri-metallar da qeyri-metal. Bunlar da dəyişəklər hər ikisindən ola bilər. Yəni həm redüksiyə edici ola bilərlər, həm oksidləşdirici ola bilərlər. Hər ikisindən ola bilərlər. Hə. Bir bu bilgini bilməli idi biz dahısı. Dəyəşərlər biz elementin metal və yaxud da qeyri-metal olmasını bilməliyik. Onun üçün də belə bir qayda var. Deməli, ə, qrup əgər görsəniz, böyük bərabərdir dövür + 1. Qrup R dövür + 1-dən böyük bərabər olarsa, o zaman element qeyri-metaldır. Yox, əksinədirsə element metaldır. Yəni bu qayda və yaxud da Deməli elementlərin içərisində adətən belədir. D elementlərinin hamısı, yəni sonu D ilə qurtaran elementlərin hamısı olacaq deməli metallar. Dad D elementlərinə heç nə baxmayacaqsınız. E, əgər görsəniz, sonu D ilə qurtaran elementin hə, sən metalsan deyəcək buna. Sorum dahası. Digər şəxslər. Son u S ilə qurtaran elementlər adətən baxın. E, S-nə qutaran elementlər adətən olur metal. İndi istisnalar var. Məsələn, deyək ki, e, orada hidrogen sonu S-nə qutaran qeyri-metaldır. Sonra e, helium sonu S-nə qutaran metal deyil, təhsiz qazdır. Sonra bor var, sonu S-nə qutarır. Yəni bu belə istisnalar var, amma ümumiyyətlə S-lər e, demə olarsa hamısı metallardır. Amma bu gördüyünüz qayda bir az universal qaydadır. Yəni qaydadan çıxma halı yoxdur. Qısası Ha, hə, gəl indi bizim bu A, C, A, B, C, D, E versiyasında olanların metal, qeyri-metal olmasına baxaq. Deməli, öncəliklə A-ya baxıram. A-da dövr nömrəsinə baxın 2-dir. Amma qrupun nömrəsinə baxın 7-dir. Deməli belə çıxır ki, qrup, yəni 7, böy oldu dövr + 1-dən. Dövr 2 idi, üstünə 1 gəldiklə elə də 3. Aha, deməli A-mız qeyri-metal imiş. Bir daha xatırladım crop böyük bərabərdir dövr plus 1-dən olarsa element nəymiş? qeyri-metal imiş. Sorum keçirik növbətinə. Növbəsində də həmən qaydadır. Baxın, e, deməli bunun qrupu oldu 6, dövrü isə 3-dür. Dövr nə demişdi? Son S-in qarısındakı ədəddir. Bu da böyükdür e, 4-dən, yəni 3+1-dən böyükdür. Qrupu, yəni 6-cı qrupu idi. Baxın, 2-nə 4 topladım 6-cı qruptur. Və o dövr + 1-dən böyükdür. O demək, bu da həmçinin qeyri-metaldır. Çorum keçirik E variantında. E variantında yenə də baxın, 8-dir və böyükdür dövr + 1-dən. Yəni 2 + 1 eləyir 3. Bu da həmçinin oldu qeyri-metal, özü də bu nəcib qazdır, təsirsiz qazdır. Mən bunu hardan bildim? Təsirsiz qaz Dəşərlər 8-ci qrup elementləri təhsiz qazdır. Mən də qrupun nömrəsini 8 tapdım burda. Sonra keçirik B variantına. B variantında dövr deməli 3dür. E, qrupsa 1dir. Baxın, e, gördüyünüz kimi dövür +1 də gəlsə 4 eləyir. Dövr daha böyükdür. O zaman buna deyəcəyəm, sən metalsan həmçinin növbətində də e, dövrü deməli oldu 4-cü dövür dördüncü da qrupu oldu ikinci qrup dövrü, dövrü. də dördüncü dövrü üstünə də birləşdirilir 5 yenə də buda metaldır. Aha, indi gəlin burdan yola çıxaq. E, deməli A variantında göstərilən qeyr-metal florididir, dəyərli şərikdər. Florididir. Flor bildiyiniz kimi e, yalnız və yalnız oksidləşdiricidir. Bizə deyir yalnız oksidləşdirici, deməli bu olacaq, A olacaq 3-ə uyğun gələcək. Sonra e, Yalnız redüksiyədlici, yalnız redüksiyədlisi deyəndə biz metalları axtarmalıyıq. O da B və D variantları buna uyğun gəlir. B və D variantı. Həm oksidləşdirici, həm redüksiyədlisi isə digər qeyri-metallarda, ona da uyğun gəlir C. Baxın, ikiyə C uyğun gəlir. Fikir verdisə, mən Y-ni heç birinə aid eləmədim, çünki o nəcib qazdır. Heç birinə aid olmaz. Keçirik 3-cü tapşırığımaza. Hansı elementlər oksidləşdirici ola bilməz? Nə də element oksidləşdirici ola bilməzdi? Hansılar? Birincisi, ola bilməz metallar oksidləşdirici ola bilməz. Sonra ikincisi, nəcib qazlar oksidləşdirici ola bilməz. Yəni nəcib qazlar nə oksidləşdirici, nə də redükseyici, heç biri ola bilmir. Nəcib qazlar. Bu iki tip elementlər oksidləşdirici ola bilməzlər. Baxıq, birinci də metal-qeyri-metal olmasını müəyyən eləyək. Görürük ki, burada qrupun nömrəsi, qrupun nömrəsi elədi 4. 4 böyükdür dövr + 1-dən. Böyükdür dövür, dövr 4-də 2-ci dövrdür, 3. Aha, böyükdür, deməli bu qeyr-metalı e, imiş. Deməli bu redüksiyici ola bilər, oksidləşdirici də ola bilər. Yəni flor deyil çünki. Bu gördüyünüz zaman burada siz metalı görürsüz. Sonra bura diqqət eləyəndə yenə də baxın e, qrup, yəni 7, böyükdür 3+1-dən Yəni 4-dən. Deməli bu da qeyri-metaldır. Sorum sonuncuya baxın. Sonuncu, eee, gördüyünüz kimi 3-cü e, dövr elementidir. Qrupusa 2-dir. Yəni qrup 2 kiçikdir 4-dən. Niyə 4-dən dedim? Çünki 4+1 deməli idi axı. Deməli bu da metaldır. Hə, indi bizə deyir oksidləşdirici ola bilməz. Metallar oksidləşdirici ola bilməz. Ona görə düzgün cavabımız e qrik və t olacaq. Keçək 4-cü sualımıza. Elektron formululu verilmiş elementləri oksidləşdiriciliyin artma sırası ilə düzsün. Ə e, dəyərli şagirdlər. Belə bir qayda var. Oksidləşdiricinin güclü olması üçün, deməli, oksidləşdiricilik, ocilik güclü olması üçün nə baş verməlidir? Element bacardığı qədər bunun dövrü kiçik olmalıdır. Dövr kiçik amma qrup böyük olmalıdı. Qrup böyük. Deməli redüksiyedicidə bunun tam əksinədir. Oksidləşdiricilərsə belə bir şeydir. E, dövr kiçik, qrup böyük olmalıdı. Deməli buların içərisində e, baxırıq ki, ən kiçik dövr baxın 1-nə 3-dədir. Ən kiçik dövrdür. Digərləri eyni dövrdə yerləşir, 3-cü dövrdə yerləşir, amma 1-nən 3 ikinci dövrdədir. Niyə ikinci dövrdürəm? Çünki e, son S-in qarşısında 2 dayanıb sonəsən M səhli önündəki ədəd 2-dir. Ona görə də bu oldu ikinci dövr elementi. Deməli bizə deyir oksidləşmə qabiliyyətinin artması sırası iləcün. Deməli 1-n 3 ən sonlarda olacaq. Hansı daha sonda olacaq, onu birazdan qərar verəcəyik. Deməli 25, 245 hansısa biri daha əvvəldə olmalıdır. Mən nə dedim qaydada? Dedim ki ə dövr bacardı qədər kiçik, qrup bacardı qədər böyük olmalıdır. Deməli indi mən ən balaca oksidləşdiricilik qabiliyyəti, ən kiçik oksidləşdiricilik qabiliyyəti kimdədir deyirəm. Dəyər şərtlər, eee, dövrü bacardıq, bunların çəsində dövrü böyük olanın, qrupu kiçik olanın oksidləşdiriciliyi də daha kiçik. Yəni dediyim bu parametrin əksinə olanın oksidləşdirici daha kiçikdir. Dövr təbii ki 2, 4 və 5-də eyni olduğuna görə qrup hissəyə baxırıq. Qrup istəsi ən kiçik olan ən balaca oksidləşdiricidir. Baxırıq ki, bu e, deməli 2 4 5-dən qrupu ən kiçik olan 2-dir. Deməli onun oksidləşdirici qabiliyyəti azdır. Onunla bir balaca e, çox olan 4-dür. Ondan da bir balaca çox olan 5-dir. Hə, gəldik 1 və 3-ün arasında qalıq. İndi görərsən 1 daha güclü oksidləşdirici yoxsa 3? İndi onların qruplarına baxırıq. Dövrləri çünki eynidir. Qruplarına baxıram. Qruplarına baxanda Deməli 3-ün qrupu daha kiçikdir. Baxın 5-inci qrupdur. Daha kiçikdir. Deməli bu gələcək, amma sonuncunun qrupu daha böyükdür. Gələcək bir. Sonuncu flör flör də oradan da flor idi. Flor da ən güdretli, qüvvətli oksidləşdirici elementdir. 5-ci sualımıza baxırıq. Verilmiş elementlərdən metallar və qeyri-metalları müəyyən elyin də şərtlər bunlar əzbər suallardır. Deməli e, baxırıq metallara A, qeyri-metallara B deyirik. Deyir, Onsı ilə deyir yazılıbdı. Deməli, metallar birinci də natrium, kalium verilibdi, deməli bunlar metallara aidddir. Qoy bir qarşısında metal və qeyri-metalda yazım ki, çaşmayaq. Deməli, 1 metallara aidddir. Sonra 2-yə baxıram. Plumb, müvəssitə ronsum, ikisi də metallara aidddir, dəyişərlər. Yenə də. Sonra 3-cüyə baxıram. 3-cü qeyri-metaldır artıq. Oksin və kükür. 4-cü yenə qeyri-metaldır fosfor və flor, sonuncu azot və silisiumda qeyri-metalllardır. Bu şəkildə olacaq. Dəyərli izləyicilər, diqqətinizə görə təşəkkür edirəm. İnşallah inanıram ki, bir faydalı video oldu.